Selamun Aleyküm dostlar, hoş gördük sizleri. Bugün sizlerle yeni kitabımız olan En Sade Metodla Ərəbcə Öyrən kitabından yeni derse başlayırıq. Kitap hakkında daha önce məlumat vermişdik ve demişdik ki bu kitap müstəqil şəkildə hər bir şəxsin müəllimə ehtiyacı olmadan ərəb dilini öyrənməsi üçün nəzərdə tutulub. Çünki kitabın formatı, qaydaların izahı sırf buna hesablanıb. Yəni tələbə əziyyət çəkməsin və qrammatik qaydaları müstəqil şəkildə oxuyub anlaya bilsin. Sözü çox uzatmadan bu gün dərsə başlamaq istəyirik. Nə üçün biz bu kitabı, əgər bu kitab öz-özlüyündə başa düşülürsə, nə üçün biz YouTube üzərindən bunu belə deyək, keçməyə qərarına gəldik? Çünki müəlliflik haqqı bizdədir. İstədik ki, ilk olaraq bu kitabın açılışını dərs üslubunda özümüz edək. Təbii ki, siz İstəsəniz bu kitabı əldə edib özünüz sürətli şəkildə ərəb dilini öyrənə bilərsiniz. Burada gördüyünüz kimi, deməli bismillah başlayırıq. Burada gördüyünüz kimi Ənvaul kəliməti, sözün növləri deyə bir başlıq var. Və həmin bu başlığın altında ekrana diqqət eləsəniz, görərsiniz ki, bölgü olaraq bu sözün növləri 3 hissəyə bölünüb. Və biz indi burada olan, həmin o bölgüdə olan qaydaları oxuyuruq. Birinci ismun, isim. İkinci fi'lun, fiil. Üçüncü hərfun, hərf. Və burada qeyd olunan bu yazını indi sizlər üçün oxuyacağıq. Cədvəldən də göründüyü kimi, ərəb dilində sözlər 3 əsas qismə ayrılır. İsim, fiil və hərf. Burada söz dedikdə ağızdan çıxan hər bir kəlmə, yəni danışıq zamanı tələffüz etdiyimiz bütün ifadələr nəzərdə tutulur. Ərəb dilçiləri bu sözləri qrammatik baxımdan məhz bu 3 hissəyə ayırmış və göstərmişlər ki, ərəb dilində işlənən heç bir söz bu bölgüdən kənara çıxmır. Bu bölgünün aparılmasının əsas səbəbi dili daha asan anlamaq, qaydaları sistemli şəkildə öyrənmək və cümlə quruluşunu düzgün təhlil etməkdir. Çünki ərəb dili zəngin qrammatik quruluşa malikdir və sözlərin cümlə daxilindəki vəzifəsini dəqiq müəyyənləşdirmək üçün onların hansı qismə aid olduğunu bilmək zəruridir. Burada gördüyünüz kimi sadə şəkildə bir bölgü var, isim, feil və hərf. Təbii ki, bunların irəlidə isim nədir, ismin əlamətləri, feil nədir, feilin əlamətləri, hərf nədir, hərf deyərkən nə başa düşülür, ərəb dilində bildiyimiz 28 hərf nəzərdə mi tutulur, yoxsa burada başqa bir hərflər var. Bunlar hamısı ayrı-ayrılıqda tək-tək izah edilib. Burada olan yazıdan da gördüyünüz kimi ərəb dilində ümumi olaraq ağızdan çıxan, yəni tələffüz edilən sözlər ümumi olaraq 3 qismə bölünür. Siz bunu istəsəniz yüksək səviyyəli qrammatika kitablarında da bu cür görəcəksiniz, ən aşağı səviyyəli qrammatika kitablarında da. Yəni ərəb dilində sözün növləri, yəni tələffüz zamanı istifadə edilən sözlər bu 3 bölgüdən kənara çıxmır. Və bu yazıda da qeyd olunduğu kimi bizim üzərimizə düşən, yəni vacibdir, zəruridir ki, biz bu bölgüdə belə deyək, olan qaydaları əzbərləyək, yəni bilək. Bu səhifədə deməli olan yazı budur. Keçirik növbəti. İndi biz irəlidə ismi, isim nədir, ismin tərifini, əlamətlərini, feil nədir, feilin tərifini, əlamətlərini və zamana görə növlərini və hərf nədir və ümumi olaraq ismi feildən ayırmaq, feili hərfdən ayırmaq və yaxud bunların bir-birinə qarışmaması üçün bunları hamısını ayrı-ayrılıqda bablara ayırmışıq, yəni səhifə-səhifə üzərində işləmişik. Keçirik növbəti səhifəyə. Deməli, bu səhifə bizdə 3-cü səhifə idi. Keçirik 4-cü səhifəyə. Və burada gördüyünüz kimi ilk olaraq həmin o az öncə etdiyimiz bölgüdə olan ismin, belə deyək, izahıdır. Və burada gördüyünüz kimi başlıq olaraq ismun deyə qeyd edilmişdir. Belə ilə başlayırıq. Gördüyünüz kimi biz ilk mövzumuza isimdən başladıq. Bu dərsimizdə ismin mahiyyətini, onun xüsusiyyətlərini və isimləri feil və hərfdən ayıran cəhətləri öyrənəcək. Yəni, ismi feildən və hərfdən ayıran cəhətləri öyrənmək ona görə vacibdir ki, irəlidə biz təbii ki, ərəb dilində oxuyarkən sözlər hərəkətsiz olacaq. Yəni, biz ayırmalıyıq ki, bu isimdir, feildir, yoxsa hərfdir. Çünki bizim danışığımızı, dilimizi açacaq, yəni kitab oxumamızı təmin eləyəcək, ərəbləri başa düşəcəyimizi belə təmin eləyəcək qrammatik qaydalar bunlardır. Yəni bundan kənara çıxmır. Yəni siz bunları öyrənmək məcburiyyətindəsiz. Burada gördüyünüz kimi ismin ərəbcə tərifi.
və buraya diqqət eləsəniz, ərəbcə və Azərbaycanca belə deyə tərcüməsi də var. Ərəb dilində verilib və Azərbaycan dilində də tərcümə edilib. İsmin tərifi əl-ismu kəlimetun dəllət alə mə'nən fi nəfsihə və ləm təqtərin bi zəmanin. Burada transkripsiyası da var, özünüz oxuya bilərsiniz. Özlüyündə məna daşıyan və zamanla əlaqəsi olmayan sözlərə isim deyilir. Bu ismin, belə deyək, hərfi tərcüməsidir. İndi həmin bu tərifi aşağıda biz ən sadə formada hər kəsin başa düşəcəyi bir tərzdə izah edəcəyik inşallah. Gördüyünüz kimi ismə verdiyimiz tərifdə qeyd olundu ki, isim özlüyündə məna daşır və zamana bağlı olmur. Misal olaraq, insan adları, heyvan adları, planetlər, çaylar, dənizlər, okeanlar, bitkilər və ümumiyyətlə bütün canlı və cansız varlıqların adları isim sayılır. Yəni, digər tərifi oxuyaq, buradan bəlli olacaq. İsmin başqa bir izahı isə belədir. Adı olan və ya adlandırılan hər bir şey isimdir. Məsələn, taxta, stəkan, qum, adam, heyvan və s. Bu sözlərin hər biri özlüyündə başa düşülən və müəyyən bir varlığa verilmiş addır. Adı olan hər şey isim hesab olunur. Yəni, adı olan hər şey isim hesab olunur. Gördüyünüz kimi ismin tərifi verildi və ismə, həmin o tərifə iki yöndən izah verildi ki, ola bilsin bir şəxs qaldırma səviyyəsi biraz zəifdir, bir tərifdən və yaxud bir izahdan başa düşməsin, o birisi izahdan isə tam olaraq həmin bu tərifi başa düşə bilər. Gördüyünüz kimi, qısa olaraq sizə belə deyək, burada əgər tərif çətin gəlirsə, ümumi olaraq, yəni başa düşmək biraz çətin olursa, burada verilən digər izahlardan götürə bilərsiniz. Ən asan tərif burada, adı olan və ya adlandırılan hər bir şey isimdir. Yəni, o şeylər ki, o şəxslər ki, fərq eləməz, istər canlı, istər cansız, fərq etməz. Nəyin adı varsa, o isim sayılır. Yəni, burada sonda da qeyd olunub, adı olan hər şey isim hesab olunur. Ola bilsin ki, sizdə belə bir sual yaransın. İsim, feil və hərfi bir-birindən necə ayırmaq olar? Cavab sadədir. Bunun üçün sözün daşıdığı müəyyən əlamətlərə diqqət etmək lazımdır. Əgər həmin əlamətlərin hər hansı biri mövcuddursa, deməli həmin söz isimdir. Ərəb dilində həm isimlərin, həm də feillərin özünə məxsus xüsusi əlamətləri vardır. Bu əlamətləri öyrənməyiniz vacibdir ki, isimləri feildən və hərfdən düzgün şəkildə ayıra biləsiniz. Deməli, burada olan yazıdan da gördüyünüz kimi, ismin özünə xas məxsus əlamətləri var və feilin də özünə xas əlamətləri var. Biz bu əlamətləri inşallah addım-addım irəlidə öyrənəcəyik. Bu deməli səhifə 4 idi. Keçirik 5-ci səhifəyə. Və burada ərəbcə bəzi isimlər, yəni ümumi olaraq ərəbcə həm sözlərdir, sözləri əzbərləyəcəksiniz, həm də isimlər haqqında ümumi olaraq məlumat verilmişdir. Və burada Aliyun Əli, Muhammedun Muhammed, Fatimatu Fatimə, Ayşətu Ayşə, Bəqaratun inək, Hisanun at, Həcərun daş, Həməmətun göyərçin, Kitabun kitab, Hədidun dəmir, Qaləmun qələm, Zərafətun zürafə, Dəftərun dəftər, Xəşəbun taxta, Məktəbətun kitabxana, Haqibətun çanta. Gördüyünüz kimi burada ümumi isimlər qeyd olunmuşdur. Əgər siz diqqət eləsəniz, burada deməli, isimlərin içərisində həm insan adları var, həm belə deyək, heyvan, qeyri-aqillər var, həm də cansız əşyalar var, belə desək, cansızlar var. Yəni, bunlar hamısı isim sayılır. Nə üçün? Çünki burada qeyd olunan isimlər hərəsi bir şeyə dəlalət edir. İnsana dəlalət eləyəni var, heyvana dəlalət eləyəni var, cansız olaraq, cansız əşyalara belə deyək, dəlalət eləyənlər var. Yəni, bir şeyə qoyulmuş adlardır. Deməli, bunlar hamısı nə sayılır? İsim. Çünki biz burada dəftər dedikdə, məsələn, nəyin başa düşüldüyünü bilirik. Ümumi olaraq daş deyildikdə, məsələn, nəyin başa düşüldüyünü bilirik. Ona görə bunlar hamısı nə sayılır? İsim sayılır. Və növbəti qeydi oxuyuruq burada. Gördüyünüz kimi, bu sözlərin hamısı adlardır. Onların isim olmasının əsas əlaməti budur ki, hər biri konkret bir şəxsə, varlığa və ya əşyaya aid edilir. Qeyd olunan isimlər arasında həm insan adları, həm heyvan, həm də cansız əşyalar mövcuddur. Bu da bizim qısa isimlər gətirildi və isimlərdən sonra qısa olaraq belə deyək, izah verildi. Mən inanmıram ki, bu cür izahlardan sonra, yəni bir kimsə ismin nə olduğunu başa düşməsin. Keçirik deməli 6-cı səhifəyə.
Bəli, 6-cı səhifədə artıq ismin əlamətləri gələcək. Gördüyünüz kimi burada ismin əlamətləri. Burada aləmətul ismi, ismin əlamətləri. Nə üçün biz bu bölümü öyrəndik? İlk öncə yəni bunu sizə şifahi olaraq çatdırım. Çünki burada yazılı da var. Lakin şifahi deməkdə də fayda vardır. Biz bu əlamətləri ona görə öyrənirik ki, irəlidə isimlə feili bir-birinə qarışdırmayaq. Hərflə ismi bir-birinə qarışdırmayaq. Yəni biz bu əlamətləri əzbərləsək, irəlidə isimləri asanlıqla təyin edə biləcəyik. Tamam, belə bildiyi isim nədir? Tamam, adı olan hər bir şey isimdir. Lakin ərəb dilində siz bilirsiniz ki, sözlər hərəkə ilə oxunur. Yəni şəkilçi deyə bilərik, hərəkələrlə. Ə, i, u, ən, in, un, ümumi olaraq. Və biz bunları öyrənməliyik ki, irəlidə məsələn dammə. Məsələn, damməni isim də qəbul eləyir, feil də qəbul eləyir. Tamam. Məsələn, fəthəni isim də qəbul eləyir, feil də qəbul eləyir, ümumi olaraq. Biz yəni bunları öyrənməliyik ki, isimlə feili bir-birindən ayıra bilək. Burada gördüyünüz kimi yazının kitabı oxuyuruq və daha sonra ismin əlamətlərini sayacağıq. Ərəb dili qrammatikasına əsasən ismin bir neçə əlaməti vardır. Bu kitabda biz onların içindən ən məşhur 5 əlaməti qeyd edəcəyik. Əgər bu əlamətləri düzgün şəkildə anlayıb əzbərləsəniz, gələcəkdə qrammatikanı öyrənmək sizin üçün daha asan olacaq və isimləri rahatlıqla tanıya biləcəksiniz. Yəni bu qeyddən, bu yazdan da bilinir ki, ərəb dilində ismin 5 ən məşhur əlaməti var. Siz bu əlamətləri belə deyə bu kitabda oxuduqdan sonra, başa düşdükdən sonra əzbərləməlisiniz ki, irəlidə işiniz asan olsun. Və isimləri digər qrammatik qaydalardan rahatlıqla ayıra biləsiniz. Gördüyünüz kimi burada belə deyə xəritə şəklində, cədvəl şəklində ismin 5 əlaməti qeyd olunub. Buraya diqqət eləsəniz. Birincidə əlifləm, bu. İkincidə tənvinlər, görürsünüz. Burada tənvinlər qeyd olunub. Üçüncüdə kəsra. Dördüncüdə yə hərfi, budur. Beşincidə isə gördüyünüz kimi hərfu cərlər. Min, ilə, alə, fi, bə, an, kəf. Siz məsələn indi ola bilsin bilmirsiniz ki, hərfu cər nə deməkdir? Və yaxud tənvin nə deməkdir? Və yaxud kəsra nə deməkdir? Və yaxud yə nə deməkdir? Ümumi olaraq belə fərz edək ki, siz hal-hazırda kitabı indi sizin əlinizdədir və siz bunların nə olduğunu hələ bilmirsiniz. Lakin inşallah bütün bu 5 qism irəlidə səhifə-səhifə izah ediləcək. Diqqət eləsəniz burada bir yazı var. Cədvəldən də göründüyü kimi ismin 5 əsas əlaməti vardır. Əlifləm, tənvin, kəsra, yə hərfi və hərfu cərlər, yəni ön qoşmalar, yəni hərfu cərlərə ön qoşmalar da deyilir. Bu kitabda irəlidə hər bir əlaməti ətraflı şəkildə izah edəcəyik ki, isimləri asanlıqla tanıya biləsiniz. Yəni, əgər siz bu əlamətləri hər hansı bir sözdə görsəniz, dəqiq biləcəksiniz ki, həmin söz isimdir. Və burada qeyddə də var. Siz ərəb dilində kitab oxuyarkən, danışarkən, fərq eləməz bir xəbərlər izləyərkən, ümumi olaraq hər hansı bir sözlərdə, hər hansı bir sözdə bu 5 əlamətdən birinə rast gəlsəniz, dəqiq biləcəksiniz ki, həmin söz isimdir. Çünki bu isimlər, bu əlamətlər ismi digər, belə deyək, qrammatik qaydalardan asanlıqla ayırt etməyə kömək edir. Bu bizim 6-cı səhifəmiz idi. Yəni, bəsit şəkildə cədvəl gətirilir və daha sonra münasib, sadə formada da izah təqdim edilir. Deməli, bu bizim ismin deməli əlamətləri səhifəmiz idi, səhifə 6. İndi keçirik ismin ilk əlaməti əlifləm. İsmin ilk əlaməti gördüyünüz kimi burada əlifləm. Gördüyünüz kimi ismin ilk əlaməti olaraq əlifləmi qeyd etdik. Əgər siz hər hansı bir sözdə əlifləmə rast gəlsəniz, dəqiq biləcəksiniz ki, həmin söz isimdir. Baxın, burada qeyddə kimi də. Yəni, siz ümumi olaraq ərəb dilində əlifləmlə başlayan bir söz görsəniz, net bir şəkildə biləcəksiniz ki, həmin söz isimdir. Bunun yəni başqa bir, belə deyək, izahı yoxdur. Və burada gördüyünüz kimi sözlər qeyd olunub, misal olaraq. Çünki həmin o tərifdən, izahdan sonra dərhal misal olaraq və bu keçid asanlaşdırır. Onun üçün biz bunu qeyd etmişik. Məsələn, əl-kitabu kitab, əl-beytu ev, əl-muallimu müəllim, əl-hədidu dəmir, əl-varaqu vərəq,
Er-rabi'u yaz, el-xarifu payız, es-sayfu yay. Er-raculu kişi, ed-defteru defter, eş-şaqqatu mənzil, el-insanu insan, el-heyvanu heyvan, el-ğurfetu otaq, es-səccadatu səccadə, eş-şita'u qış. Baxın, siz əgər burada diqqət eləsəniz, yazını oxuyaq ki, yəni özümüzdən bir şey deməyək. Burada siz diqqət etsəniz görərsiniz ki, nə var? Bütün sözlərin başlığında əlifləm var. Yəni bu sözlər yuxarıda qeyd etdiyimiz kimi, əgər siz, bura diqqət eləyin, əgər siz hər hansı bir sözdə əlifləmə rast gəlsəniz, dəqiq biləcəksiniz ki, həmin söz isimdir. Məsələn, ola bilsin ki, siz əl-hədidu sözünü bilmirsiniz. Məsələn, burada tərcüməsi deyə yoxdur burada. Əl-hədidu. İndi sizdən soruşsalar, sizə sual versələr ki, bu əl-hədidu sözü isimdir, yoxsa feildir, yoxsa hərfdir. Siz net olaraq deyəcəksiniz ki, isimdir. Nə üçün isimdir? Çünki əlifləmli yazılıb. Bitdi bu qədər. Başqa, məsələn, əş-şaqqatu sözü. Məsələn, fərz edək ki, burada tərcüməsi yoxdur. Siz əlinizə bir kitab götürmüsünüz və yaxud bir kimsə sizi imtahan eləyir, sizə bir söz göstərir. Məsələn, bu söz oldu, əş-şaqqatu. Yəni, siz də bu sözlə ilk dəfədə qarşılaşırsınız, bilmirsiniz. Sizə sual versə ki, bu söz isimdir, feildir, yoxsa hərfdir, siz yəni əminliklə deyə bilərsiniz ki, bu söz isimdir. Nə üçün sual verilsə? Çünki bu sözdə əlifləm var. Bitdi, bu qədər. Yəni, ismi təyin eləməyin ən asan yolu, belə deyək, əlifləmi orada görməyinizdir. Əlifləm gördünüzsə, avtomatik olaraq hökm verəcəksiniz ki, həmin söz nədir? İsimdir. Bu bizim deməli 7-ci səhifəmiz idi. Keçirik indi 8-ci səhifəyə. Və 8-ci səhifədə az öncə həmin orada qeyd olunan, belə deyək, sözlər izah edilib, ümumi olaraq əlifləm izah edilir və nə üçün? Əlifləm ümumiyyətlə nə deməkdir? İndi bu səhifədə onu, belə deyək, oxuyacağıq. Gördüyünüz kimi, misallarda qırmızı rənglə qeyd olunan hissə əlifləmdir və sözlərin önündə gəlir. Sual yarana bilər. Nə üçün əlifləm sözlərin əvvəlində gəlir və onun mənası nədir? Ola bilərmi ki, söz əlifləmsiz oxunsun? Ola bilərmi ki, yəni hər hansı bir söz əlifləmsiz oxunsun? Cavab belədir. Əgər əlifləm hər hansı bir sözün əvvəlinə gələrsə, o sözü qeyri-müəyyənlikdən müəyyənlik halına gətirir. Yəni, bilinməyən bir şeyi bilinən edir. Misal olaraq, beytun hər hansı bir ev deməkdir. Tamam. Baxın, burada bu qeyddə deyilir ki, yəni asan bir şəkildə, ola bilməz ki, yəni sözlər əlifləmsiz yazılsın. Əlbəttə ki, ola bilər. Əlifləmin deməli burada, baxın, cavab belədir. Əlifləm hər hansı bir sözün əvvəlinə gələrsə, o sözü qeyri-müəyyənlikdən müəyyənlik halına gətirir. Yəni, bilinməyən bir şeyi bilinən bir şey edir. İndi misal olaraq, misaldan tam olaraq başa düşüləcək. Beytun hər hansı bir ev deməkdir. Beytun, hər hansı bir ev. Bu söz əlifləmsiz oxunduqda konkret olaraq söhbətin hansı evdən getdiyi bəlli olmur. Əgər əlifləm bu sözə əlavə olunarsa, əl-beytu şəklini alır və artıq müəyyən bir ev mənasını bildirir. Başqa sözlə, qeyri-müəyyən evdən söhbət gedərkən əlifləm əlavə olunduqda artıq bəlli bir ev nəzərdə tutulur. Yəni, burada gördüyünüz bu qeyddən də, yəni bu yazıdan da bəlli olur ki, deməli, əlifləm nədir? Müəyyənlik artiklidir. Ərəb dilində əlifləm müəyyənlik artikli. Düz başqa funksiyalar da var. Lakin ən məşhur nədir? Müəyyənlik artikli. Yəni, beytun sözünə siz burada əl-beytu desəniz, beytun hər hansı bir ev deməkdir, bilinməyən bir ev. Əl-beytu isə, burada yazıda da göründüyü kimi, oxuduğumuz kimi, deməli, müəyyən bir ev olacaq. Davam edirik. Əlifləmin başqa bir təsiri də odur ki, hər hansı bir sözə daxil olduqda o sözün tənvinini avtomatik olaraq qaldırır. Yəni necə? Bura diqqət edin. Misal olaraq, beytun, əl-beytu. Fikir verin, birinci sözdə, bunu biz kitabdan oxuyaq ki, özümüzdən heç bir şey deməyək. Baxın, diqqət edin. Diqqət etsəniz, əlifləm sözün əvvəlinə əlavə olunanda tənvin dammə dərhal dammaya çevrildi. Əgər siz əlifləmlə başlayan sözü yenə də tənvinli şəkildə oxusanız və ya tələffüz etsəniz, bu qrammatik səhv olar. Misal olaraq, baxın, burada qeyd olunub. Əgər biz əl-beytun oxusaq, bu səhvdir. Burada da qeyd eləmişik. X qoyulub burada, yəni belə deyək, qırmızı rəngli. Əl-beytun, bax, bu tənvinli bu cür oxusanız, nədir? Qrammatik səhv olacaq. Düzgün forma əl-beytu. Bax, bu formadır. Düzgündür. Niyə görə? Çünki burada da qeyd olundu ki, əlifləm sözün əvvəlinə əlavə olunanda tənvin dammə dərhal damməyə çevrildi. Yəni, əl-beytun səhvdir, əl-beytu doğrudur. İnşallah bu səhifədə dərs saxlayırıq
Deməli 8-ci səhifədə qaldıq. İnşallah gələn dərsimizdən artıq 9-cu səhifədən irəliləyəcəyik. Çünki biz ismin ilk əlaməti olan əlifləmi bitirdik və burada bir neçə qeyd apardıq. Dedik ki, əlifləm müəyyənlik artiklidir. Yəni sözlərin önünə gələrsə, həmin o sözü müəyyən edir. Yəni bilinməyən bir şeyi bilinən bir şey edir. Və sözlərə ikinci təsirində qeyd etdik. Dedik ki, ümumi olaraq əlifləm isimlərə birləşərsə, həmin sözün tənvinini düşürür. Çünki bu hal-hazırda dediklərimiz hamısı bu kitabın içərisində mövcuddur. Beləliklə ismin birinci əlamətini bitirdik, əlifləmi. Gələn dərsimiz olacaq ismin ikinci əlaməti. Əgər nəsə hər hansı bir sualınız olsa, YouTube-da şərh bölümündə suallarınızı verə bilərsiniz. Yəni vaxt etdikcə sizin suallarınızı cavablandıracağıq. Əgər kimsə kitabı əldə etmək istəsə, eyni formada həmin videonun aşağı hissəsində şərh bölümündə yazıb bizə bildirə bilər və biz ətraflı məlumat verəcəyik inşallah. Bu qədər dostlar, inşallah gələn dərs görüşərik. Və dediyimiz kimi bu kitab ümumi olaraq tək bir şəxsin müstəqil şəkildə ərəbcə öyrənməsinə belə deyək hesablanıb. Gələn dərsdə görüşənədək, Esselamu Aleykum və Rəhmətullahi və Bərəkatuhu.